Burası Batman, Mardin'dən bir qədər aralıdır və eyni zamanda Midyata da yaxındır və mən sizə hansı ki serial çəkilən bir qonaqda olduğunu göstərdim. Uzaq şəhər serialının Narlı kəndində idi, orada yaxındır. Gəlin burada gələndə, Mardinə gələndə Batman həm də Türkiyənin bildiyim qədərilə ən çox neft çıxan bölgəsi sayılır. Bura isə Hasankeyf, Batmanın Hasankeyf ilçəsi deyirlər, yəni onun bir qəsəbəsidir. Bax burada gördüyünüz mağaralar ki var. Uzun illər, bəlkə də əsrlər öncədən burada yaşayışlar olub, çox qədimdən, amma hətta indi də biz burada yaşayış gördük. Bəzi yerlər var ki, insanlar var burada, yaşayırlar. Hətta bağça salıblar, bax orada bağça salıblar. İstifadə edirlər, maraqlı yerdir, çox tarixi yerdir Mardin. Mardinə gəlməyə dəyər. Burada müxtəlif məzhəblər, müxtəlif dinlərdən insanlar, millətlər yaşayır. Həm də nə demək istəyirəm? Məsələn, ola bilər İstanbulda, mərkəzdə, başqa yerlərdə siz bir restoranda oturub yemək yeyəndə deyərsiniz ki, Azərbaycanın yeməyinin, məsələn, ətinin tamını vermir də, biz bunu həmişə qeyd edirik. Amma inandırım sizi, Mardində o yemək məsələsi ki var, əti çox gözəl idi, çox dadlı idi. Elə bildim ki, Azərbaycanda yeyirəm. Təşəkkür edirəm. Bizə kofe də gətirdilər gəmidə. Yəni, burada bu kofeni içməyə dəyər. Mən eyni zamanda demək istəyirəm ki, bax, üzərində hərəkət etdiyimiz bu gölün altında böyük bir şəhər var, hansı ki, su altında qalıb. Və bax, belə gəzsəz, gəzintidə. Belə maraqlı bir yerlər var, gəlib tanışır. Süryani mağarası deyirlər. Süryanilər də bir məzhəb toplumu sayılır da, belə deyək. Mən belə qeyd elədim sizin üçün. Hristiyanların bir çox məzhəbləri, bir çox dinlərin nümayəndələri burada yaşayır. Həm də bax, belə bir tarixi yer kimi də qeyd olunur. Çox maraqlı mənzərəsi var. Həm də qəşəng akustikası var. Belə səs baxımından da. Super, super, möhtəşəmdir.